Onlayn alış-verişin kütləviləşməsi kargo xidmətinə tələbatın artmasına səbəb olub. Ölkə daxili sifarişlərlə yanaşı, xaricdən də müxtəlif məhsullar və əşyaların gətirilməsi üçün bu tipli şirkətlərdən istifadə edilir. Əsasən paytaxtın müxtəlif ünvanlarında ofisləri olan kargo şirkətləri sifarişlərin çatdırılmasında mühüm rol oynayır. Mən özüm ümumiyyətlə Xırdalanda yaşayıram. Xırdalanda da yəni geniş yayılmış kargo yerləri var. Yəni razıyam. Türkiyədən zakaz verirəm. Evimizin ətrafına uyğun bir kargo şirkətindən danışırıq. Asanlıqla mənə sağlam şəkildə gəlib çatır. Əsasən evə sifariş edirəm. 3-5 gün ərzində çatdırılma edirlər. Bəzən gecikmələr olur. Bu da yəqin ki, kargonun çoxluğundan asılıdır. Əvvəllər Türkiyədən birbaşa çatdırma sifariş verirdim. Son dönemler ama Azerbaycan çatdırma gəlindən sonra o üsul çətinləşib yani şirkətlər üçün. Məsələn, birbaşa çatdıranda sifarişlər görünür az olur. Gecikmələr olur. Əvvəllər daha yaxşı, keyfiyyət daha yaxşı idi. Artıq sifarişlərin əldə edilməsi bir qədər də asanlaşacaq. Hazırda paytaxtın 20 fərqli nöqtəsində poçtomat qutuları yerləşdirilib. Azərpoçtun bu layihəsi onlayn sifarişləri daha da əlçatan edəcək. Bu qurğuların əsasən böyük marketlərdə quraşdırılması nəzərdə tutulur. Azərpoçtun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Afaq İbrahimova deyir ki, poçtomatlar özünə xidməti nəzərdə tutan insan təması olmadan avtomatlaşdırılmış qurğulardır. Əgər bugünə qədər onlayn alış-veriş platformasından məhsul sifariş verərkən çatdırılma nöqtəsi olaraq poçt şöbələri və yaxud da digər kargo xidmətlərinin mərkəzlərini seçirdinizsə, artıq alternativlərdən biri də bu paşlamatlar olacaq. Biz paşlamatları insan iştirakı olmayan rəqəmsal çatdırılma həlli gəl al nöqtəsi kimi təsəvvür eləyə bilərik. Paşlamatlar vasitəsilə müştəri günün istənilən saatında öz bağlamasını həmin qutudan təhvil ala bilər. Müştəri bu xidmətdən faydalandığı zaman onun artıq hər hansı bir poçt şöbəsinə yaxınlaşmasına və yaxud da kuryer xidmətindən istifadə etməsinə ehtiyac qalmır. Poçtomatlardan istifadə qaydasına gəlincə isə bu hamının yerinə yetirə biləcəyi prosesdir. Bağlama müvafiq qutuya daxil edildiyi anda istifadəçinin mobil telefonuna SMS-lə giriş kodu göndərilir. Bu rəqəmləri qurğunun üzərindəki monitora daxil etməklə sifarişlərinizi əldə edə bilərsiniz.